Samsa kanal videomun xoş dostlar. Bu videoda dostlar sizlərlə birlikdə Standoff'da dostlar, müttəfiqlərdə dostlar, yəni müttəfiqlər mapində dostlar, yəni belə deyim ki dostlar, yəni müttəfiqlərdə dostlar, müttəfiqlər modunda Sandstone mapində dostlar, necə yəni taktiklər verəcəm dostlar. Video like atıp kanala abunə olmağı da unutmayın. Yorumlara görüş və düşüncələrinizi də bildirməyi də unutmayın. 1000 abunədə dostlar 200 kod çəkilişi olacaq dostlar və çəkiliş şərtləri belə deyim, yəni çəkiliş şərtləri şeydə olacaq. 950 abunədə olacaq. Yəni 1000 abunəyə son 50 abunə qalmış. Dostlar, bunu da dostlar dediyimizə görə heç satanın dostlar videomuza keçid eləyək dostlar. Siz qazanmış, yəni siz də qazana bilərsiniz dostlar. Ona görə də nə edirsiniz dostlar? Video like atıp kanala da abunə olursunuz dostlar. Heç satandan dostlar videomuza keçid edirəm. Dostlar, tutaq ki, məsələn indi terroristlik. Dostlar, terrorist olanda dostlar, yəni rəqibiniz çox yəni hard oynayırsa, yəni belə deyim dostlar, çox yəni rushlayırsa dostlar, birinizin yəni burada durmağı dostlar, birinizin də dostlar aşağıdan yəni belə gəlib, yəni buradan dostlar belə baxması lazımdır dostlar və dostlar burada durmaq lazımdır və səs kasmaq lazımdır. Ən təməl şeylərdən biridir ki, səs kasanda oradan dostlar, yəni takım arkadaşlarında dostlar, siz də dostlar buradan çıxıb belə vurasınız dostlar. Dostlar, mənim həmişə Farizi ilə oynayan elədiyim budur. Dostlar, Fariz həmişə gördüyünüz kimi bu apartman gedib dostlar. Mən də gəldim dostlar. Buradan yəni belə durmuram ki, belə duranda məsələn belə göstərim ki, rəqib yəni çox açıq olur. Ancaq buradan duranda dostlar gördüyünüz kimi yəni bitki örtür dostlar və görə bilirsiniz, yəni görə bilirsiniz. Yəni gördüyünüz kimi hardasa görünmür. Yəni dostlar, məsələn burada dostlar 3 dəfə adam vurdusa dostlar, sonra dostlar burada dayanmalı məsləhət görürəm dostlar və bitkinin burasında durmağı görürəm. Məsləhət görürəm. Ancaq dostlar takım arkadaşlarsan dostlar biri öləndən sonra dostlar burada durmağı, yəni belə, yəni burada və yaxud da burada və yaxud da burada durmağı isə məsləhət görmürəm. Çünki dostlar buradan da gələ bilərlər, buradan da baxa bilərlər, buradan da gələ bilərlər. Dostlar, burada ən yaxşısı dostlar bina qalxmaq səssizcə. Dostlar, deyək ki, şeydə məsələn birimiz dostlar, yəni takım arkadaşımızdan dostlar biri apartmanda dostlar bura baxır. Dostlar, siz də dostlar buradan bura baxırsınız dostlar. İkiniz eyni anda çıxsaz dostlar, birinizi öldürsələr də, yəni oyunda biriniz ala bilərsiniz onu. Düzdür, buna aim də lazımdır. Yəni ancaq bunu da yəni dostlar bilmək lazım dostlar. Dostlar, bu arada bunu da deyim ki dostlar, buradakı çıxıntı dostlar belə çıxmaq olur dostlar və rəqib 7-6 və olanda dostlar 1 dəqiqəyə kimi, yəni 1 dəqiqə, yəni 60 saniyəyə kimi dostlar burada dostlar belə gözləməyi biz yəni məsləhət görürəm ki, yəni 7-7 falan olanda. Dostlar, arxalayanda da dostlar burada gəlirik dostlar. İşə dostlar burada yavaşlayırıq ki dostlar, buradan dostlar çataldan baxan dostlar şey olsun, yəni eşitməsin səsi. Dostlar, burada dostlar yavaş-yavaş gedə-gedə burası sit terroristi. Dostlar, buradan dostlar istəsə longa da baxa bilərik. Dostlar, buradan çıxıb buradan binaya da baxa bilərik, A'ya da baxa bilərik. Buradan istəsəz yeni də tuta bilərik. Bu dostlar, bunları dostlar sizə deyim. Dostlar, bir sonraki nədir? Dostlar, məsələn burada bir gözlədirsə, yəni bir 20 saniyə falan, 30 saniyə dostlar. Ondan sonra dostlar yavaş-yavaş gəlirsiniz dostlar. Birinci bura baxırsınız. Yəni buradan vurmaq olur dostlar. Bir də ki dostlar buradan belə də baxa bilərlər. Ona görə diqqətli olun. Dostlar, buradan belə baxırsınız, heç kim yoxdur. Çox vaxt dostlar səs kasanlar dostlar yəni burada olur. Yəni siz orada səs verən kimi çıxıb sizi belə vururlar. Ona görə də dostlar burada mən sizə məsəl görürəm ki, bir nəfər yəni takıma, yəni biri öləndən sonra qarşı takımı belə girəsiniz. Və dostlar belə yəni vurasınız. Dostlar, indi dostlar isə indi isə belə deyim ki City. City'də dostlar nə edirik? Dostlar CT-də bunu deyim ki, məsələn C-kan terroristlə başladıq. İlk öncə arxalamaq deyəcəm. Yəni arxalamaqda dostlar burada da gəlirsiniz dostlar. Burada buranı dönəndən sonra dostlar burada gelirsiniz dostlar. Çünki yəni burayla, yəni bura, yəni elə də çox yer deyil, eşidə bilər rəqibimiz. Oh, nəfəsim kəsildi. Dostlar buradan dostlar taktika verə bilərəm ki, bir dəqiqə. Dostlar buradan taktika verə bilərəm ki, dostlar buradan smoke aldınız. Gəldiniz dostlar, buradan dostlar düz baxın, buradan smoke belə atdınız dostlar. Aşağı dostlar sizi görə bilmir. Yəni gördüyünüz kimi belə. Ancaq dostlar siz üstü görə bilirsiniz belə. Yəni buradan da üstü vura bilərsiniz. Dostlar buradan da dostlar gəlib buradan belə baxa bilərsiniz. Buradan dostlar bura baxa bilərsiniz. Dostlar buradan da yəni dostlar belə baxa bilərsiniz. Dostlar bir sonraki taktikamız isə dostlar long taktikası. Dostlar bu arada gəlib burada pussaz, bu daha çox rekabətçi də olur. Dostlar bura dostlar çox yapışmayın ki, terrorist olanda dostlar gəlib dostlar sizi dostlar buradan görə bilərlər. Dostlar və bura yəni güllə keçirdəndir. Yəni dostlar bunu da deyim sizə gördüyünüz kimi. Dostlar bura dostlar yapışmayın dostlar, qabaqda durun, ayaq üstə olmayın ki dostlar. Dostlar kan terrorist, terrorist dostlar sizi buradan görə bilər. Yəni silahlısı və oran tarası dostlar dostlar. Yəni oyunda öyrəsiniz. Dostlar buradan dostlar belə çöküb dostlar belə arxaya divarı sökmədən pusmaq lazımdır dostlar. Ancaq dostlar bu təhlükəli dostlar. Çünki yəni buradan gələn dostlar siz oranı görməsəz də oradan dostlar siz yəni belə görə bilərlər dostlar. Yəni siz yəni max buranı görürsünüz. Yəni burada. Ancaq dostlar rəqib gəlir dostlar sizi yəni belə görür. Yəni belə görə bilər dostlar. Məsələn arxalası dostlar sizi dostlar rahatlıqla Z-dən gəlib görə bilər. Ondan sonra efendim mənə deyim dostlar sizi gəlir dostlar yəni belə dostlar yəni longdan dostlar sizə belə sprey ata bilər. Dostlar yəni deyim dostlar bir sonraki şeyimiz isə dostlar budur ki dostlar kan terrorist üstündən çıxdı dostlar üstündən. Dostlar gəldiniz dostlar qardına, yəni belə deyim, yəni bura. Yəni dostlar meydana yəni necə baxasınız dostlar. Takım arkadaşınız dostlar belə tarayanda dostlar siz ona yardım amaçlı olaraq dostlar. Dostlar buradan gəlib dostlar belə də baxa bilərsiniz. Dostlar bura belə də baxa bilərsiniz. Dostlar belə az görünsəz də baxış açınız da az olur, vurulma ehtimalınız da azdır. Ancaq yəni belə dostlar vurulma ehtimalınız da çoxdur. Ancaq dostlar vurulma ehtimalınız da daha yəni açınız falan çoxdur. Yəni bunu deyim. Dostlar bir sonraki isə dostlar kan terrorist dostlar üstündən dostlar qaça-qaça gəlirsiniz. Dostlar burada dostlar ki silahı əlinizə alırsınız dostlar, yavaş-yavaş gəlirsiniz. Dostlar burada da yəni belə-belə fırlanmırsınız ki dostlar yəni səsiniz eşidilir. Məsələn baxın. Yəni gördüyünüz tak-tak səsi eşidirlər. Dostlar burada da dostlar çox yapışmayın ki dostlar burada yəni şey keçirdir. Yəni güllə keçirdir gördüyünüz kimi. Yəni burada dostlar belə durun. Yəni dostlar bunu da yəni dediyimə görə dostlar bir sonraki isə dostlar oradan qaçıb dostlar bura çıxıb buradan bura çıxıb dostlar yəni taraya bilərsiniz. Dostlar ancaq diqqət edin ki aşağıdan da gələn dostlar sizi görər dostlar və haqlaya bilərsiniz. Dostlar bunu da dediyimə görə yəni buradan da dostlar belə çıxıb belə çıxıb dostlar buradan da bir dəqiqə olmaz. Dostlar bu yəni çətin olan şeydir. Yəni yəqin ki bilərsiniz. Dostlar mən də getdim. Ha belə. Ayda zıplayamadım. Hər neysə məncə yəni siz yəni başa düşdünüz. Yəni gəldiniz belə çıxdınız belə tak belə tak. Ondan sonra dostlar gəldiniz baxın. Ha belə. Dostlar bir sonraki taktikamız isə dostlar yenə kan terroristədir. Dostlar, buradan gəlirsiniz dostlar, burada dayanırsınız dostlar və dostlar, buradan dostlar takım arkadaşınız dostlar, yəni bu hizada olur. Və dostlar, buradan yəni takım arkadaşınız bura baxa bilir. Dostlar, buradan da dostlar, yəni sektirib dostlar flash atırsınız dostlar, keçici kör olur, yəni bura baxanlar. Dostlar, bunu da dediyimə görə dostlar, buradan da yəni flash ata bilərsiniz məsələn belə. Yəni dostlar, counter, yəni dostlar terroristlər eynən, yəni eyni bir şəkildə eləyə bilər. Yəni dostlar, bunu deyim. Dostlar, kan terroristlər dostlar gəlib dostlar buradan yəni belə ata bilər. Yəni məsələn belə ata bilər, belə baxa bilər. Ya başa düşdünüz dostlar. Nəysə, onda dostlar bu videodan bu qədər olsun. Dediyim kimi 1000 abunədə 200 qod çəkilişi olacaq. Video like atıb kanala abunə olmağı da unutmayın. 200 qod qazanırsa ola bilərsiniz. Allah'a emanet olun. Öpdüm sizə dostlar. Bay bay.